Hər vaxtınız xeyir. AR1 24-ün efirində sizi salamlayırıq və gündəm proqramına start veririk. Son günlərin ən aktual məsələlərindən biri Ermənistan rəsmilərinin Türkiyə ilə münasibətlərin tənzimlənməsi istiqamətində verdikləri açıqlamalardı və maraqlısı bundan ibarət idi ki, Türkiyənin bu məsələyə münasibəti nədən ibarət olacaq? Qardaş ölkənin lideri Rəcəb Tayyib Ərdoğan BMT Baş Assambleyasının 76-cı sessiyasının keçirilməsi prosesinə, daha doğrusu orada iştirak etmək üçün Birləşmiş Ştatlara səfər etməzdən öncə açıqlamalar verdi və bu məsələyə də aydınlıq gətirdi. Qeyd etdi ki, Ermənistan tərəfi bəlli addımlar atmalıdır ki, daha sonra biz Türkiyə-Ermənistan münasibətlərində müsbət işartları müşahidə edə bilək və qeyd etdi ki, Nikol Paşinyanın cənab Ərdoğanla görüşmək istəyi də var. Gürcüstan Başnaziri vasitəsilə bu istəyi də artıq çatdırılıb və təbii ki, biz veriliş ərzində bu məsələləri danışmağa çalışacağıq. Eyni zamanda vurguyaq ki, Türkiyə lideri Zəngəzur koridorunun açılmasının siyasi əhəmiyyətindən də danışıb, bu məsələni də vurgulayıb. Regionda maraqlı hadisələr baş verir, müxtəlif açıqlamalar var. Ermənistanın başnaziri Nikol Paşinyan müxtəlif istiqamətli məsələləri vurguluyor. Zəngəzur koridoru ilə bağlı da onların öz hələ ki fikirləri var. Maraqlısı budur ki, bundan sonra hadisələr necə dəyişəcək? Region ölkələrinin liderlərinin mövqelərini də biz təhlil eləyəcəyik. Studiyamızın qonağı Milli Məclisin deputatı Naqif Həmzəyev danışacaq. Xoş gəlmisiniz Naqif bəy. Salam, siz studiyamızda xoş gördük. Qeyd etdiyimiz kimi Türkiyə-Ermənistanın münasibətləri və artıq cənab Ərdoğan da öz mövqeyini, Türkiyənin mövqeyini ortaya qoydu. Qeyd etdi ki, bəlli addımlar atılmalıdır ki, bu danışıqlara, diplomatik əlaqələrə başlanılsın. Bəlli addımlar dedikdə konkret olaraq nələr nəzərdə tutulur? Bildiyimiz kimi Türkiyə uzun illərdir Ermənistan və Türkiyə sərhədini bağlayıbdır və faktiki olaraq heç bir diplomatik əlaqə yoxdur. Və əsas şərt olaraq da o vaxtı qoyulmuşdu ki, Azərbaycan və Ermənistan arasındakı problemlər öz həllini tapsın, Ermənistan Azərbaycan torpaqlarından çəkilsin, işğala son versin. Ancaq bilirik ki, Azərbaycan özü bu işi həyata keçirdi, Qarabağ torpaqlarından erməni faşistlərini və terroristlərini qovdu, çıxardı, ərazi bütövlüyünü bərpa etdi. Hal-hazırda isə biz bilirik ki, Ermənistanın Azərbaycan ərazi bütövlüyünü tanıması, sərhədlərin tanınması əsas gündəm məsələsidir. Həmçinin Zəngəzur koridoru dəhlizi məsələsi də əsas danışıqların predmetidir və əsas şərtlərdən biridir ki, Azərbaycan tərəfi bu şərti səsləndirir və üç tərəfli bəyanatda da bu öz əksini tapıbdır və Türkiyənin dediyi həmin addımlar, Rəcəb Tayyib Ərdoğanın səsləndirdiyi və söz etdiyi o addımlar məhz bundan ibarətdir. Ermənistan birinci növbədə Azərbaycan ərazi bütövlüyünü tanımalıdır və sülh danışıqlarına başlamalıdır. Sərhədlər komissiyalar tərəfindən işlənib tanınmalıdır. Biraz uzunla çəkə bilər. Əsas odur ki, Azərbaycan ərazi bütövlüyünü tanımalıdır və konkret işə başlanılmalıdır və hal-hazırda bilirsiniz ki, üç tərəfli komissiya, Rus və Azərbaycan, Ermənistan tərəfi bu komissiyada fəaliyyət göstərərək transport əlaqələrinin bərpası üzrə çalışırlar və burada da ən əsas məsələ Zəngəzur koridoru və dəhlizinin işə düşməsidir ki, bunu Ermənistan həyata keçirtməlidir, bu öhdəliyini yerinə yetirməlidir. Bundan sonra mən düşünürəm ki, hansısa Türkiyə-Ermənistan münasibətlərində irəliləyişdən və yaxud danışıqların baş tutub müəyyən nəticələrə gələ bilməkdən danışmaq olar. Əks təqdirdə Türkiyə qətiyyən buna razı deyil, çünki Türkiyə Azərbaycanın müttəfiqidir, bizim qardaşımızdır. İlk gündən Azərbaycana dəstəyini veribdir, Azərbaycanın müstəqilini ilk tanıyan dövlətdir və bu günlərimdə Azərbaycan və Türkiyə münasibətləri qədər yaxın, ikinci bir dövlətlər arası münasibət yoxdur. Bizi yalnız maraqlar yox, həm də soy kökümüz, dinimiz, dilimiz, mədəniyyətimiz bağlayır və bu baxımdan da mən düşünürəm ki, Azərbaycanın istəklərinə zid heç bir şərtə qətiyyən Türkiyə razılaşası deyil və Azərbaycanın problemləri həll olmadan, Azərbaycanın istəkləri həll olmadan qətiyyən Ermənistan-Türkiyə münasibətlərində hansı irəliləyişdən söhbət edə bilməz. Naqif bəy, təbii ki, nəqliyyat əlaqələrinin bərpa edilməsi həm də regiona sülh gətirəcək və Azərbaycanın bunun kifayət qədər marağındadır. Bizim istəklərimiz içərisində bu əlaqələrin açılması, nəqliyyatın qurulması. Maraqlısı bundan ibarətdir ki, məsələn, Rusiyanın başnazirinin müavini bununla bağlı bir cür açıqlama verir, amma Ermənistan başnazirinin müavininin açıqlaması
biraz şübhə ilə qarşılanır. Açıqlamanın içərisində sanki şübhə ilə bir yanaşma var. Komissiyanın fəaliyyətindən siz söhbət açdınız. Averçukun açıqlamasında bildirilir ki, komissiya fəaliyyət göstərir. Rusiya, Ermənistan və Azərbaycan üçün kifayət qədər müsbət bu amilləri özündə təcəssüm etdirir bu yolların açılması. Amma Qriqoryan tam başqa fikirlər ifadə edir və qeyd edir ki, hələ bu prosesə var, bu uzun çəkən bir məsələdir və s. və ilaxır. Bəs biz o zaman burada vahid bir fikirdən necə danışa bilərik axı? Bildiyiniz kimi, yanvar ayında hökumət rəhbərlərinin görüşündən sonra üç tərəfli komissiya formalaşdı və bu üç tərəfli komissiya artıq 7-ci görüşünü, sonuncu görüşdə avqust ayında Moskvada baş tutdu, keçirdi və bunlar birbaşa olaraq vaxtı ilə mövcud olan transport əlaqələrinin bərpası və xüsusilə də Zəngəzur məsələsi, Laçın dəhlizindən bağlı məsələlərin öz həllini tapması üzrə işləyirlər. Ancaq Rusiyada da burada, Rusiyada maraqlı tərəfdir. Aleksey Averçukun səsləndirdiyi fikirlərdən də onu deməyə qənaətinə gələ bilərik ki, Rusiya məhz bu əlaqələrin Rusiya vasitəçiliyi ilə açılmasını istəyir. Çünki əgər Rusiya bizim qonşumuz, dostumuzdursa, ancaq Ermənistan Rusiyanın müttəfiqidir. Faktik olaraq Ermənistanın taleyi Rusiyanın əlindədir və çox böyük yatırım edibdir Rusiya Ermənistana və Rusiya ilə Ermənistan arasındakı münasibətlərin, xüsusilə də iqtisadi münasibətlərin inkişafı üçün bu birbaşa əlaqələrin olması vacibdir. Bu da Azərbaycan ərazisindən keçən transportdur. Əks təqdirdə Gürcüstanla da Rusiyanın münasibətləri bizə bəllidir. Müəyyən problemlər yaşanır. Bəzi yüklərin Ermənistana getməsinə icazə vermir Gürcüstan. Həmçinin İran üzərindən yüklərin daşınması isə uzun və biraz bahalı prosesdir. Bu baxımdan da Rusiya istəyir ki, məhz Azərbaycan, Ermənistan arasındakı bu əlaqələrin, yəni transport əlaqələrinin açılması Rusiyanın vasitəçiliyi olsun. Ancaq çox düzgün deyirsiniz, Miqel Qriqoryanın açıqlamasında isə biz belə bir qənaətə gələ bilərik ki, onlar istəyir, ancaq hələ bilmirlər hansı formada bu olacaqdır. Çünki onlar alternativ olaraq Gürcüstan üzərindən bir yolun olmasını təklif edirlər. Ancaq Azərbaycan təbii ki, buna razılıq verəsi deyil. Azərbaycanın istəyi odur ki, Zəngəzur dəhlizi işə düşsün. Ermənistan Naxçıvan üzərindən lazım olarsa İranla da əlaqəsini bərpa etsin. Zəngəzur koridorundan və ya həmin dəmir yolundan istifadə edərək Azərbaycan və Rusiyaya rahatlıqla yük daşımalarını həyata keçirə bilsin. Bütün bunlar olandan sonra bəlkə də Azərbaycan icazə verə bilər, Gürcüstan üzərindən də dəmir yolu daşımaları, yük daşımaları həyata keçirsin. Ancaq faktiki olaraq Azərbaycan Zəngəzur dəhlizinin açılmaması təqdirdə heç bir digər yolların işə düşməsinə icazə verməyəcəkdir. Və Azərbaycanın da burada sözünün sonuna qədər sözün üstündə durması artıq Ermənistanı məcbur edəcək ki, onlar Azərbaycanın diktə etdiyi versiyaya razılaşsınlar. Mən düşünürəm ki, Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı hörmətli Recep Tayyip Erdoğan'ın əgər görüşü baş tutarsa Paşinyanla bu məsələlər bir daha masaya gətiriləcəkdir və müzakirə obyekti olacaqdır və Ermənistan da bir daha anlayacaq ki, yəni bu şərtlər yerinə yetirməyəcəyi təqdirdə heç cürə mümkün deyil. Burada bir də bir maraqlı məsələ var. Görürsünüz ki, Rusiya da vasitəçilik rolunu oynayır. Faktik olaraq Rusiya sülh məramları Azərbaycan ərazisindədir. Narazılıqlar var, göbut səhvlər buraxır Rus sülh məramları. Ancaq istənilən halda Azərbaycanın xəbərdarlığı və Azərbaycan tərəfinin bu məsələdə sərt mövqe tutması onları asta-asta düz yola gətirir. Ancaq bütün bunlarla yanaşı məhz Ermənistan Türkiyəyə görüşlə bağlı müraciətinin Gürcüstan üzərindən etməsi müəyyən fikirlər söyləməyə imkan verir ki, deməli Ermənistan özü də Rusiyanın iştirakı olmadan Türkiyə ilə əlaqələrini qurmaq istəyir. Burada hansısa yəqin qaranlıq məqamlar var. Paşinyan nələrisə etmək istəyir və yaxud bu ola bilər bir hansısa manevrdir və yaxud ola bilər Rusiya istəyir Ermənistanın və Türkiyənin səmimiliyini
yoxlasın. Yəni biraz gözləməyi, əgər bu görüş baş tutsa və görüşdə müzakirə olunan məsələləri biz bilsək konkret olaraq, məncə artıq biz fikir irəli sürə biləcəyik. Ancaq istənilən halda bu görüşün baş tutması ancaq proseslərin sürətlənməsinə xidmət edəcək. Təbii ki, Rusiyanın vasitəçiliyi konkret bir məsələdir. Biz Gürcüstanın vasitəçiliyi etdiyi məsələlərdə də müşahidə etmişik, konkretlik görmüşük. Məsələn, minalanmış ərazilərin xəritələrinin Azərbaycana təhvil verilməsini yadımıza sala bilərik və həmin xəritələr özünü doğrultmuşdu. Gürcüstan vasitəçiliyi etdiyi biz xəritələrdən söhbət gedir. İndi də Gürcüstanın adı hallanır. Maraqlıdır, Rusiya bunu necə qarşılayır sırf vasitəçi kimi Gürcüstanın adının hallanmasını və siz qeyd etdiniz, ola bilər Ermənistan istəyir ki, bəzi məsələlərdə Rusiya kənarda qalsın. Kənardan izləyəcək mi? Təbii ki, kənardan izləməyəcək. Rusiya da öz işini görür və Rusiya onsuz da Gürcüstanı itirib, yəni geri almasına ümidlər çox aşağıdır. Faktiki olaraq Azərbaycan müstəqil siyasət yeridir və 44 günlük vətən müharibəsindən sonra da Azərbaycanın artıq mövqeyi və Azərbaycanın sərgilədiyi siyasət bəllidir. Biz bütün qonşularımızla dostluq münasibətlərimizi qoruyub saxlayırıq, ancaq bizim öz yolumuz var. Və tək Ermənistan var ki, onu da itirmək istəmir Rusiya. Ancaq istənilən halda Ermənistan bir millətdir, xalqdır və onlar da kim nəyə çox verir, kim daha çox söz verir və yaxud kim nəyə daha çox onlara yardım edir, o tərəfə yıxılırlar. Görürsünüz ki, yeri gələndə Rusiyadan da, İrandan da, Avropa İttifaqından da, Amerikadan da lazımı dəstəkləri bugünə kimi alıbdılar. Ancaq burada Gürcüstan faktoru, ona deməyə imkan verir ki, bu fərqli bir kanaldır. Bu, NATO və Amerikaya bağlı bir kanaldır. Mən düşünürəm ki, necə ki, mina xəritələrinin Azərbaycana verilməsində, xüsusilə də Ağdam ərazisinin xəritələrində biz %100 dəqiqliyə rast gəldik. Ancaq digər xəritələrin verilməsində təsir olsun ki, dəqiqlik %25% idi. Bu, onu deməyə imkan verir ki, bu kanal vasitəsilə baş tutacaq görüşün Azərbaycana heç bir ziyan olmayacaqdır. Üstəgələk də ki, qardaş ölkənin prezidenti, hörmətli Rəcəb Tayyip Erdoğanla görüşdü. Həm cənab prezident, həm Rəcəb Tayyip Erdoğan həmişə iki dövlətin də maraqlarını qoruyub saxlayıbdır. Bugündən sonra da o formada olacaqdır. Naqif bəy, yəqin ki, və böyük bir ehtimal ki, Ermənistan tərəfə bilir ki, Nikol Paşinyanla Rəcəb Tayyip Erdoğanın görüşü olsa, cənab Erdoğan Azərbaycanın istəklərini də masaya yatıracaq və bu istəklər reallaşarsa, əgər Ermənistanla Türkiyə münasibətləri tənzimlənəcək. Ermənistan tərəfi bugün həmin bu görüşlə bağlı nəyi planlayır və hansı tezisləri irəli sürəcəklər həmin görüşdə sizcə? Bilirsiniz, Ermənistanın başnaziri Nikol Paşinyan stabil siyasətçi deyil. Onun açıqlamaları çox vaxt özünü doğrultmur. Ancaq bundan yanaşı, yəni o qədər də axılsız birisi deyil. Paşinyan çox gözəl anlayır ki, Ermənistanın xilası Azərbaycan və Türkiyə ilə münasibətləri yaxşılaşdırmaqdır. Ancaq bunu hansı formada etmək olar? 200 ildir Ermənistan və ermənilər Azərbaycan, Türk, müsəlmanlara qarşı bir düşmənçilik siyasəti yeridiblər. Burada onların havadarlarının da böyük rolu var. Onlara böyük Ermənistan sözü veriblər. Axırda Azərbaycan ərazisində, kiçik bir ərazidə bir Ermənistan dövləti yaratdılar, ermənilərə verdilər, ermənilər də bir dövlət sahibi oldular. Və onlar hətta Sovetlər dönəmində belə qonşu və birgə yaşayan xalqlar olsaq da, onlar həmişə türklərə qarşı düşmənçilik siyasəti yeridiblər və bu günlərimdə birdən-birə durub demək ki, yox, biz artıq Azərbaycan və Türkiyə ilə dostluq, qardaşıq və bunu deyir, ancaq müxalifət var, başqa revanşist xəyallarla yaşayan qüvvələr var. Bu da alınmır. Ona görə daxili auditoriya üçün Paşinyan başqa açıqlamalar verir, başqa fikirlər səsləndirir. Ancaq görürsünüz ki, xaricə yönəlik açıqlamalarında isə müəyyən dərəcədə hiss olunur ki, Paşinyan da anlayır ki, Azərbaycanla yeni bir müharibənin və yeni bir toqquşmanın nəticəsi Ermənistanın tamamilə məhvinə gətirib çıxara bilər. Biz artıq Qarabağ və Şərqi Zəngəzurda bir il heç tamam olmayıb, quruculuq, abadlıq işlərini başlamışıq. Cənab Prezident İlham Əliyev dəfələrlə o əraziyə səfər edibdir və ermənilər sərhədin o tərəfindən orada gedən prosesləri izləyirlər və anlayırlar ki, Azərbaycanla münasibətlər yaxşılaşmayacağı təqdirdə yaxın 10 ildə, 20 ildə ümumiyyətlə Ermənistanın tam müstəqilliyindən söhbət edə bilməz. Onsuz da müstəqillikləri tam deyil. Bu baxımdan da Paşinyan birbaşa olaraq Rusiya vasitəçiliyi ilə
Azərbaycana nə deyə biləcəyini artıq deyibdir. Azərbaycanın da mövqeyi bəllidir. Bu baxımdan da o Ermənistan iqtisadiyyatını ayağa qaldırmaq üçün Türkiyə kimi böyük bir dövlətlə sərhədlərini açmaq istəyir və bilirsiniz ki, Ermənistanda da iqtisadi vəziyyət heç də yaxşı deyil və Türkiyə ilə əlaqələr yaranacağı təqdirdə mən düşünürəm ki, Ermənistanın iqtisadiyyatı həqiqətən dirçələ bilər və həmçinin Türkiyədə yaşayan erməni əsilli Türk vətəndaşları var və yaxud orada çoxlu miqrantlar var ki, onlar istənilən an Türkiyə onları deport edib Ermənistana göndərə bilər. Çünki onsuz da faktiki olaraq Türkiyədə bu günlərin başqa ölkələrdən gələn qaçqınların problemi gündəm məsələdir. Suriya qaçqınları və Əfqanistandan hal-hazırda gələn qaçqınlarda miqrantlar yəni problemi daha da gərginləşdirir. Yəni istənilən an Türkiyə yəni əlində alətlər var ki, Ermənistana təsir edə bilsin və həmçinin də Ermənistan Qarabağ döyüşlərində gördü ki, Azərbaycan Türkiyənin mənəvi siyasi dəstəyi ilə həmçinin də Türk müdafiə sənayesinə məxsus silahların istifadəsi ilə zəfər əldə etdi. Ancaq çox gözəl anlayır Ermənistan, Rusiyadan nə qədər silah verilsə də regiondakı güc balansı heç cürə dəyişməyəcəkdir və heç cürə Ermənistan Azərbaycana qalib gələ bilməz, Azərbaycanı üstələyə bilməz. Bu baxımdan da görüşdə əsas məsələlər sərhəd məsələsidir, sərhədin açılmasıdır. Azərbaycanın müəyyən güzəşlərə getməsi məsələsini istəyə bilər. Çünki Azərbaycan mütləq bütün prosesləri Türkiyə ilə müzakirə edir. Çünki müttəfiqik biz və münasibətlərimiz çox yüksək səviyyədədir və region üçün biz zərrə qədər istəmərik ki, problemli bir məsələlər olsun. Bu baxımdan da Ermənistan bəlkə də düşünür ki, Türkiyənin və xüsusə də Rəcəb Tayyib Ərdoğanın müəyyən dərəcədə Azərbaycana təsiri ola bilər, hansısa güzəşlər baxımından. Ancaq inanmıram o güzəşlərə razılıq verilsin. Çünki yenə bizim şərtlərimiz artıq bəllidir. Biz kifayət qədər Ermənistana güzəş vermişik, vaxt tanımışıq, humanist addımlar atmışıq. Bütün məsələlərdə həm müharibəni vaxtında dayandırdıq, dayandırmaya bilərdik. Şuşa zəfərindən sonra daha da irəli gedə bilərdik. Əsirlərin qaytarılması məsələsində Azərbaycan görürsünüz ki, ermənilərdən fərqli olaraq tamamilə fərqli bir yol çizdi. Məqsəd də nə idi ki, bəlkə ermənilər haqq yoluna gələrlər. Həmçinin biz Azərbaycan ərazisində yaşayan erməni əsilli yolunu azmış o etnik ermənilərə də görürsünüz ki, şans tanımışıq və onlar da asta-asta mən düşünürəm ki, haqq yoluna gələcəklər və özünüz də görürsünüz ki, biz onlara qarşı sərt davranmırıq. Qafan Görüs yolunda o avtomobillərin üzərindəki o separatçıların bayraqlarını sadəcə olaraq qazıyırıq, sökürük. Oradakı o uşaqlarla avtobusda bizim polisimiz, hərbiçilərimiz söhbət edir. Onları biz maarifləndiririk. Yəni biz görürsünüz ki, fərqli bir yol tutmuşuq. Artıq müharibəni etmişik, şəhidlərimizin qisasını almışıq. Kifayət qədər Ermənistana zərbə vurmuşuq və Ermənistan ordusunu məhv etmişik. Biz indi istəyirik ki, regionda sülh olsun. Yəni ermənilər də bunu anlamalıdır və çətin də olsa Ermənistan üçün deyirəm, çətin də olsa artıq anlamalılar ki, Azərbaycan və Türkiyə ilə xoş qonşuluq münasibətlərini qurmağın vaxtı çatıb. Çünki bu cənab prezident tərəfindən uzadılmış bu sülh həli həmişə havada qalmayacaq. Bir müddət sonra biz də istəməyə bilərik. Təbii ki. Naqif bəy, biz Paşinyan, Ərdoğan görüşünün ehtimalından biz danışdıq, siz təhlil etdiniz və müəyyən proqnozlar səsləndirdiniz ki, hansı ehtimalda nə gözlənilə bilər həmin görüşdən. Bugün xəbəri yayıldı. Vladimir Putinlə Ərdoğan görüşü, daha doğrusu cənab Ərdoğanın Rusiyaya səfəri gözlənilir. Səfərdə iki ölkənin lideri görüşəcək və beynəlxalq müstəvidə aktuallığını qoruyan məsələləri də danışacaqlar, iki tərəfli münasibətlərə də toxunacaqlar. Türkiyə və Rusiya regionda sözünü deyən iki böyük ölkədir, dövlətdir. Onlar bu regionun taleyinin həll olunmasında indi hansı mövqeyi ortaya qoymalıdırlar birlikdə və bu görüşdə bu regionla bağlı nə isə qabardıb, müzakirə edib həll edə bilərlərmi? Çox düzgün vurğuladınız. Bu səfər nəzərdə tutulubdur. Mən düşünürəm ki, baş tutacaqdır. Biz bilirik ki, artıq Amerika Birləşmiş Ştatlarının ordusunun Əfqanistandan çıxması, Əfqanistan məsələsinin yenidən birinci yerdə gündəm olması faktiki olaraq güclər arasında bütün münasibətləri, dəngələri tamamilə dəyişdirdi. Bu günlərim kartlar yenidən paylanılır və artıq qlobal müttəfiqlərdən regional müttəfiqlərə
doğru biz adımlar atıldığını şahid oluruq. Biz artık Avstraliya, İngiltere ve Amerika'nın birge bir müttefik, hərbi müttefik mesajlarını seslendirmesi, artık Çin'e karşı yeni bir, farklı bir blokun formalaşması, bu onu demeye imkan verir ki, Çin de rahat durası değil. Ve üstelik Rusya'da ister istemez bu proseslerden kenarda kalası değil. Ve faktik olarak buradan ne baş verirse Asya arazisinde, Avrasya'da ne baş verirse, burada birbaşa Rusya'ya dəxli var, aidiyyatı var. Ve üstelik de ki, Türkiye bu regionun bu dəqiqə parlayan ulduzudur. Ve Amerika'da ister istemez Türkiye'ni itirmek istemir. Ona göre görürsünüz ki, Türkiye'nin yeri gelende nazıyla oynuyor. Xüsusilə de Afganistan meselesinde Afganlar, Taliban Türkiye'nin bu proseslerde aktif rolunu istiyor. Burada tabii ki Pakistan'ın da rolu var. Pakistan Türkiye münasibetlerinde müsbət baxımından rolu var. Qatar'la da bilirsiniz ki, Türkiye'nin yaxşı əlaqələri var. Yani bir sözlə Afganistan düğününü aça biləcək, orada müəyyən sakitlik yarada biləcək yeganə bir-iki dövlətdən biri məhz Türkiyədir. Üstə gələk ki, biz unutmamalıyıq ki, Afganistandan ABŞ ordusunun çıxması hələ onların bu proseslərdən kənarda qalmağı deyil. Yəni bu da bir manevrdir. Üstə gələk ki, artıq orada 20 ilə yaxın müddət ərzində faktiki olarak elə bir dağıntılar yaranıb ki, hətta Amerika'ya karşı başka hücumlar da ola bilər. Yəni bu baxımdan da Türkiye'nin Amerika itirmək istəmir. Faktiki olarak biz Türkiye ile de Rusya münasibetlerinin soymasını nə Türkiye istəmir, nə Rusya istəmir. Bu baxımdan da hörmətli Recep Tayyip Erdoğan Rusya'ya səfəri, mən fikirləşirəm ki, çok yerinde verilmiş bir qərardır və burada çoxlu məsələlər müzakirə olunacaqdır. Həmçinin də Qarabağ məsələsi ilə bağlı da, yəni faktiki olarak Ermənistan, Azərbaycan münasibətləri, burada sərhədlərin tanınması məsələsi, Qafqazlarda sülhün qorunub saxlanılması məsələsi, mən düşünürəm ki, ən əsas müzakirə predmetlərindən birinə çevriləcək. Həmçinin də Amerika Birləşmiş Ştatlarının həm Suriyada, həm İraqda oradakı müəyyən terör təşkilatlarından gizlin də olsa dəstək verməsi, orada Rusiyanın aktiv rol oynadığı və Türkiyədə bilirsiniz ki, öz sərhədləri boyu təhlükəsizliyi qoruyub saxlamaq üçün xeylaq irəliləyibdir və orada da güc sahibidir, söz sahibidir. Bu baxımdan məhz həmən məsələlərdə orada müzakirə ediləcəkdir. Yenidən o ocaqların aktivləşməsini Türkiyə istəmir. Türkiyə, Rusiya bu dəqiqə faktik olarak qaçqın migrant problemlerinin həllinə çalışırlar. Yunanistanın bu proseslərdə müəyyən dərəcədə sözə baxmaması, cığalbaldıq etməsi Türkiyəni narahat edir. Bu baxımdan da Rusiya burada müəyyən dərəcədə Türkiyəyə dəstək ola bilər ki, həm Afqanistanda, həm Suriya məsələsində və Qafqazlarda müəyyən dərəcədə Türkiyənin istəklərinin reallaşmasına yaşıl şıx yandırsın. Çünki iki dövlət yəni çox yaxındılar və burada S-400 məsələləri də gündəmə gələcəkdir, mən düşünürəm ki. Artıq müqavilə imzalanıbdır, burada heç bir problem yoxdur. Ancaq bunun davamı məsələsi çox önəmlidir. Çünki Rusiya üçün bu silahların satılması çox vacibdir və həmçinin ehtimal var ki, Ukrayna məsələsi də gündəmə gəlsin və danışılsın. Çünki Türkiyə-Ukrayna münasibətləri və Rusiya-Ukrayna münasibətləri də istər-istəməz əsas danışıq məsələlərindən biri olacaq. Təbii ki, Türkiyə ilə Rusiya arasında münasibətlərin tənzimlənməsi, yaxşı olması bu region üçün yalnız müsbət amilləri özündə birləşdirə bilər. Biz Türkiyədən, Rusiyadan, Gürcüstandan, Azərbaycandan, Ermənistandan danışdıq. İranın adını çəkmədik bu dəfə. Düşünürəm ki, verilişimizin yekunlaşmasına 2 dəqiqə vaxt qalıb və İranın bu məsələlərdə harada dayanması barədə də danışmaq lazımdır son olaraq. İran bizim cənubumuzda yerləşir və İranda 40 milyon yaxın Azərbaycanlı Türk yaşayır və İran müsəlman ölkəsidir. Mən düşünürəm ki, İran baxmayaraq ki, Ermənistana 30 il ərzində çox dəstək olubdur. Faktik olaraq yəni çox böyük yatırımlar qoyubdur ora. Ancaq istənilən halda Azərbaycan tərəfi həmişə İranın dostluğuna və səmimiliyinə inanıbdır və bugünlərində biz inancımızı itirmirik. Mən düşünürəm ki, İran istər-istəməz anlamalıdır ki, Azərbaycan dost ölkədir, qonşu ölkədir və Ermənistanı onlarla bağlayan əslində heç bir
cəhət yoxdur. Ancaq təəssüf olsun ki, onlara sahib çıxırlar. Ancaq Azərbaycanın yer etdiyi bu balanslı siyasət bu məsələdə də Azərbaycanı haqlı edəcəkdir. Onsuz da biz haqlı tərəfdəyik. Və mən düşünürəm ki, Ermənistana yük daşımalarında artıq biz səmimi münasibətin şahidi olacağıq. Və ermənilər istər-istəməz anlayacaqlar ki, İrandan da kömək gözləmək əbəs yerədir. Naqif bəy, çox sağ olun. Biz sizə təşəkkür edirik. Suallarımız çox idi. Onları hər birini ətraflı cavablandırdınız. Görüşmək ümid edirik. Görüşmək ümid edirik. Çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Tamaşaçıların diqqətinə çatdırım ki, Milli Məclisin deputatı Naqif Həmzəyev studiyamızın qonağı idi. Biz Ermənistan və Türkiyə münasibətlərindən danışdıq. Hazırda Ermənistan rəsmiləri Türkiyə ilə münasibətlərin qurulması istiqamətində bir sıra açıqlamalar verirlər. Cənab Ərdoğan da öz mövqeyini hər kəsə açıqladı və bundan sonra hadisələrin gedişatı necə təzahür eləyəcək, bunu bizə zaman göstərəcək. Biz də müxtəlif istiqamətli, müxtəlif aspektli müzakirələr, təhlillər aparmağa çalışdıq. Gündəmi burada yekunlaşdırırıq. Növbəti efirlərdə fərqli müzakirə mövzuları ilə gündəmi izləməyi unutmayın. Özünüzə də yaxşı baxın, hələlik.